Bakıda İslam Əməkdaşlıq Təşkilatının Turizm Nazirlərinin 11-ci konferansı keçirilir. Tədbirdə İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin turizm nazirləri, turizm asosiasiyalarının rəhbərləri və digər rəsmilər iştirak edir. Konferansda bildirilib ki, bugün Azərbaycana səfər edən turistlərin 55%-ni İƏT ölkələrindən gələnlər təşkil edir. Pandemiya turizmə böyük zərər vurub. Postpandemiya bu sahənin inkişafı üçün yeni çağırışlar dövrüdür. Qarşılıqlı fəaliyyətlərimiz turizmin dayanıqlığını gücləndirməyə imkan verəcək. Qeyd edək ki, konferans iştirakçıları sabah mədəniyyət paytaxtı Şuşaya səfər edəcək. Ötən il işğaldan azad edilmiş əraziləri ziyaret etdi. Öz gözlərimizlə dağıntıların şahidi olduq. Həqiqətən ürək ağrıdıcı mənzərə idi. Qısa zaman ərzində aparılan quruculuq işlərinin də şahidi olduq. Ümid edirəm ki, dağıdılmış məscidlər, tarixi mədəni abidələr qısa zamanda bərpa ediləcək. Bütün bunlar heç şübhəsiz turizm baxımından ölkə iqtisadiyyatına müsbət təsirini verəcək. İslam Əməkdaşlıq Təşkilatı olaraq biz də Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləmişik. Aparılan quruculuq işləri müsəlman ölkələri tərəfindən də təqdir edilir. İki sənəd qəbul nəzərdə tutulub. Bunun biri Bakı deklarasiyasıdır, isə Bakı bəyannaməsidir. Bu iki bəyannamədə Azərbaycanın haqq səsi kifayət qədər açıq şəkildə göstərilib və İslam Əməkdaşlıq Təşkilatının üzv olan ölkələrin işğaldan azad olunmuş ərazilərə investisiya yatırması, eyni zamanda turizm infrastrukturunun formalaşdırmasında yaxın iştirak etməsinə dəvət olunublar və eyni zamanda Ermənistanın işğalçı siyasəti və bu işğal nəticəsində Azərbaycanın turizm potensialına vuran zərbədə açıq şəkildə bəyannamədə öz əksini tapıb. Hesab edirəm ki, bu tipli görüşlərin nəticəsində və o həmrəyliyin nəticəsində biz İslam ölkələrindən olan vətəndaşların Azərbaycana gəlişini, eyni zamanda həmin ölkələrdən turistlərin Azərbaycana gəlişini təmin etmək baxımından çox önəmlidir. Bu bizə imkan verir ki, Azərbaycanın turizm imkanlarını həmin ölkədən gələn şəxslərə göstərək və daha çox turistlərin həmin ölkədən Azərbaycana gəlməsini təmin edək.